Onu sevir. Sevgi həyatını yaşayır da. Məhəbbət həyatını Çox yaşayır. qəribədir, yox. Yox, Elgiz müəllim, tək o yox ki. Məsələn, mənim bir ulduz var ki, o yalnız oktyabrın axırlarından yanvarın sonlarına qədər olur. Mən o ulduzu özüm elə bilirəm ki, mənim canım. O TikTokda gecə ulduzlar olur, bəlkə ulduzlarla danışır. Mən ulduzla mən söhbət edirəm. Mən elə gəlib o mənim suallarına. Belə kim düz deyir. Bunu heç kim başa düşmədi. Mənim başa düşən insan bu yer üzündə yoxdur. Nəinki Azərbaycan. Mən düzmüşəm də həkimində nevroloq gedir də. Gedirsənmi həkimin yanına? Gedir neçə həftədir gedir oraya. Həkim sənə deyir. Yox, nələrsə baş verir. Bunun qabağını almaq lazım. Yox, bir gün mən qalxacam yuxarı, gedəcəm Göydərə. Gördün? Nə deyir? Kosmonavt olur. Nə ilə qalxacaq elə onu təyin eləmir. Yox, mən xəyalən getdim. Samolyotla gedəcək. Elgiz müəllim, niyə ki? Mən xəyalən gedirəm, getmədi. Elə yerlər var, oraya gedirəm. O mənim yaddaşımda qalır. Baş gedir, hə. Bəlkə də Yoldaşın cəmi 4 il rəhmətə gedib səni. Ay, təzə ölüb ki, yazıq. Amir elə biləm 70-ci illərdə ölüb. 70-ci ildə mən tələbə idim. Evlənməmişdən öldü. İndi məsələ ondadır ki, bu adam ki formalaşdırıb bu kişi ki 50 ildir sevir bütün şeylərini ona. Sən yoldaşın xəbər var idi ki, o şeirləri sən... O şeirləri oxuyurdu, verirdi. Sən bu şeiri kim üçün yazırsan? Deyirdim ki, kim üçünsə yazıram da sən mənim yanında nə gəzirsən? İndi sən kimsən? Allahdadır kişini. Allah mırdım, niyə şübhələnirsən ki? şeirlər ünvanlı olmur. Hə? Bəlkə sənə yazıram bunu. Niyə özündən şübhələnirsən? Bəlkə nədir? Onu Hə. kişi yazıq ona görə partiyaya, kişi bilib.